mənim əziz tədəminən can ciyərim gül qunçası taymazır. Eləsin başına dolanım. Salam oğul, xeyr ola, ara? Əleyküm əsəlam, gəlmişəm qulluğuza. Bax görürüm, fəramuşu da var. Yox, nə fəramuş, haydi. Hər zor zeynimdə qalan. Ay dedim, mən istəmdim öz bu odan atana şahı. Salam, Makan. Salam, Deniz xanım. Və sən hardasan? Sən evi təhvil deyib haraca etmirsən? Ev? Ha, ev. Cüzün istəsəz, Deniz xanım, mənim yerim dəyirdi ora. Niyə? Baba, saatsız 6 ayın icarəsini məndən alırdı. Qıymırdı bir dərd bana rəh vursun. Mən gedirəm şuna. Elə bir ağacan istəyir bir gün gəlsin şuna. Başın qat qoyma gəlsin. Axı, mən neyniyə bilirəm? İksat, baba, neyniyəcəksən? Müfəssəl bir şüphanə ver biləsin, hə? 2 il bana nehrə eylən namını versən, ha? 7 saat yatar. Allah, bəhvət cavanlar, yaşayəsiz. Səlam, Ağacan. Səlam. Ağacan, xoş gəlmişsiniz. Bilə bir bətə sövünmədim mənim gəlməmin, hə? İttifaqən, Ağacan. Əsən mənim mayı iftiharındır sizin bura gəlməz. Məlumdur. Əli abi elə itirmisən ki, xəbərin yoxdur. Al, qəzabə.
Təşəkkür edirəm Hasan. Əlləzə almaz. Nuşizan. Düşanın bətər də bir-birini. Buna bəl yetir. Bazariya pis işdi. Bəyitdi. Niyə durmusan? Gez doktor qəzabiyyə də. Baş üstə. Adın, meyliniz var, buyurun. Nuşuzan olsun. Tez ol, ye işimiz var. Ne işimiz ol Hasan? Gidəcük danışqağa. Danışqağa? İnşallah siz idamiyi təhsil verəsiniz. Lazım olsa məktəbə də gedərəm. Senin qovd peyqəmbəri rast qu, zicəh var etav cür, danış bücür. Bəli, bəli, buyurubla. Azam başladı lan danışqa gitmək. Bura atdı dər ki, danışqa gitmək üçün olmasa ki, 12 il gidesən məktəbə. Sonra konkur verəsən. Çıxasan, çıxmayasan. Bəli. Yani mən 12 il öz nəvəmi görməyə görə səbr eləyəm? Xeyr, Azam, xeyr. Bəhən? Azam qurban olun. Təhminə görməyə görə lazım da özə belə zəhmət biraz. Baxın, mən əsə görə istəyəm, uşağı təmizləyəm, cəmaatin işi qalacaq. Xeyr, duram, sizinlə baxam, gedəm danışqağa, yenə cəmaatin işi qalacaq. Siz icazə verirdiniz ki, mən zəhv edim, təhminə gələydi və evdə görəydiniz. Lazım da mənə dəs verəsən, mən bilirəm öz nəvəmi harda nəzür görəm. Amma gərək gedəm danışqağa, təhminəni götürəm. Ondan bahəm gedək ustadın görək. O olmasa olmaz. Sən də tez qəzaviyyə tüş yola. Yalla! Azan elə indi. Və havaq? Azan indi olar kiləs sol Allah. İndi olan ustad daha dəstdir. Gəlsə ya həsən gedək olar görək. Olsun, biz oraya yetişincən, olan da dəstləyə qutular. Tez or qəzaviyyə tüş yola. Mən əmsəyə la görüm gəlirəm. Gözdürəm bilav, yalla. Alo, Fəxri. Babamı gəlb yapışıb, mənim yəxəmdən götürüb mənə fəhət danışqağa. Üzərliyindən xoşum gələr, mənim istəyəndə kef eləsən. Xəttim pisdir, musiqidən xoşum gələr. Əsəplanım bətər qalışıb, istəyəm durasan gedəsən, düz deyəyim. İstəməz təhədi eləyəsən, mən həmişə düz deyərəm. Nəzv öldürəsən? 10 il yubanmısan. 10 il bundan qabaq gəlir bu iş qutarıydı. Bəli, canım. Axır nəzər üstə döydü. Əvvəl axırı yoxdur. Ləhzələr fəzada mahallərdir. Ah! Əvvəl ləhzə. Bax! Ah! Axır ləhzə. Ah! Əvvəl ləhzə. Ah! Axır ləhzə. Ləhzələr bizim əlimizdə, hisbidir. Ləhzələr səndən mən təyin edirik. Bax, bax. Bir ləhzə, iki ləhzə, üç ləhzə, dörd ləhzə. Bunlar bizim ləhzələrimizdir. Biz
tanıyırıq bunların yaxınlıqların, uzaqlıqların. Biz tanıyırıq. Resmidir, bizim əlimizdədir. Əsən olmaların, olmamaqların biz tanıyırıq. Bir daha gələk, axiri olaya yox. Bəli, canına. Yetişdin mənim sözümə. Bu axiridir, bu. Aha. Qutuldu. Başlayın, haydi ötür. Elə su təfahım olubdur. Əbdə, mən bilmirəm, siz mədrəşinizi hansı danışıqdan almışsınız. Baxın, bir, mənim zindəcanlığa ümidvarlığım çoxdur. Halım da yaxçıdır. Siz yaxçısınız. Ümid varsan, nə məniyə ümid varsan, hansı xoş ləhzəyə ümid varsan. Ay, ötür, bu hamısı qəşəhlikdir da. Baxın, bir, bax güldana, günə gözəldir. Bunun rənginə baxın, bu hamısı xoş ləhzədir. Baxın, bir, otağıza baxın, bu gözəlikdə otaq. Libasınıza baxın. Siz bu söyləməsiniz ki, mərdiniz ki, baxın, ay, götür, tüyləzə baxın, gönlə gözəldir. Mən razıyam, iki qolum olmuyor, sizin tüyləz məndə olar. İcazə ver, bu, o, xoş ləhzə ləzim qabını versin bir ləhzə mənə. Xeyr, xaş eyləm. Bir ləhzə qabını. Dəyimə mənə ləhzə ləhzə. Yaxt, o ləhzə ləhzədən bir daha verin mənə. Ha, bir daha. Bir daha da verin daha. Əl ləhzə alın. Baxın, bir. Bu nədəm nədir? Ləhzədirlər. Özünüz buyurdunuz da. Bir-birinə də farsı ləhzəsi var. Yaxcı. Vəli var da, bu ləhzələr var da. Xoş ləhzə. Ömrü qısadır. Bir-birinə şirin ləhzə var, ay döhdü. Bax bir, hamısı şirin ləhzədir. Düz deyirsən. Bunlar mənim xoş ləhzələrimdir. Döhdür, mənə köməklik elə. Döhdür. Mənim şey yerdim de. Ve hoşuna sempatiza edərəm. Özümü yaxınladaram biləsinə, yol bir olur, dərmanı başlarım. Mənə köməklik elə. Mən xoş ləhzələrim mənə görsət. Lan, hansıdır xoş ləhzələrim? Yəni, bir şey olmuşuq. Ay, döktür, ay, döktür. Çəş, çəş. Bax, bir, bunlar hamısı xoş ləhzədir. Yaxçı, hamısı xoş ləhzədir. Xoş ləhzə. Xoş ləhzə. Xoş ləhzə. Xoş ləhzə. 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 Yerində, bulardı yerində, hər zəd, aha, kəlbət ilə burda, xurma, xurma tutulacaq, hər zəd yerindədir. Bura bax, şöyüm, nə şöyürsən? Niyə tüm-tünüsən? Niyə durmursan çıxaq ki, da? Adam baş olsun, ha? Siz özünüz qəşək bilirsiniz. Bulacaq, mən mürəttəb eləyəm. Bulacaq, yığam yerinə, mıxlağı zətdan düzəldərəm. Bunlar qalsın soruya, əlim iş verərlər. Çəsb! Siz özünüz çəsbın gəziyyəsində varsınız da. Bax, bu çəsb açıq qalsa, bax, elə bir boldu, bax. Acan, bu çəsb açıq qalsa, mən qeydən ezin quruyək. Heyvikdir da, heyvikdir, nəm nə də zərərdir. Mən bulacaq keşət bəstəbətliq eləyəm. Buyur, harzadı qoyum yenə, haradisiz gedək. Səlam, adım. Səlam. Nə türsən? Yaxçıyam. Səlam, baba. Səlam, oğlum. Nə əcəb? Buradan keçirdim. Dedim, sizə də bir səlam edin, baba. Dəryay ədəbdir.
dedə bala. Bəs sənin bir mədrəsən yoxdur, tətilsən. Bax, bu in çiftlər mədrəsədir. Çiftlər mədrəsə təzə məqulədir. Azən qədim məktəblərdə yoxudur ki, belə hərdən olar, bir həftə olar, bir həftə olmaz, nə nədir pul alırlar. Salar. Bax gözlərimə görüm. Düz deyiri. Azan, indi baxanmaram. Səhərlər mən bunun işimi gözünə baxanmaz mı? Gözəlim, dedəcən, biz gedirik təxminən, dastın. Balamdır, balamdır. Ki, otu burada, dükkanda gözünə olsun, biz gedək Azanın baxam təxminən, görək gələk. Afərin, sədə afərin, hizarı zisədə. Salar. Bəli, Azan. Eşikdən müntəzir ol, gəlirəm. Çəş. Ax, mən sənə nə deyim, yekə kişi? Utanıb xəcalət səhmsən? Yolda uşağı salmışsan da alınca? Görürsən sənin bu işimə nə deyərlər? Azan, mən neynəmişəm, mən hansı kimə? Neynəmsən? Yalan demirsən. Ərzatdan pis bir daha uşağı əsir eləmirsən. Məni burada bir saati mətəl eləmirsən ki, nə var? Məsələn, istəmirsən, məndən gələsən danışqaha. Azam, mən sən, mən deyəm, güzəşdirə. Əhbər, mən bazar görməmişəm, acığıma gələ, dilgir olam, narahand olam. Mən bilirəm, sənin işin ərzatdan vacibdir. Cəmaətə qol vermirsən, gərək olan işlərin yer bir eləyəsən. Amma başarmısan. Tikənib, buruşdurub, tərsə qoymuşsan ağzıma. Ey, vay! Astagfirullah! Allah müdəşdə və yalan demişdi. Boğulurdum, ha? Ay, döktür. Sən döyürüm, ərvə. Bu ələ, bu ələ. Sindicanlı oba, gözəl bax. Ha, sən bu mədrəklə, bu pulla, bu sirvətlə, bu tipinə. Tüylərə bax. Niyə gələ dünyada namid olasan? Hamın arzısı budur ki, sən yerim olsun, aydıydın. Güldüysən, hər dən özüm buna fikirləşəm. Cəmaatın səndən intizarlığa var. Sən mətəbbə ümid övidin. Hamı dur gəlsən, mətəbbə ki, burada dərman olsun. Nə ki olan qol qanatın burasan? Yəni, bu işi görə bilə. Niyə görə bilməsən? Sən mənə yaptıla bura. Yəni, buna. İdamə ver, idamə ver. Haradasan, ay döktür. Da gələndik bir yer. Sən mənə hipnotizm eləmirsən? Yox, babam mənim işlərdən başarmıram, ay döktür. Ha, özüm hipnotizm eləmişim. İndi ki, özün-özü hipnotizm eləmirsən, bir daha kağız gətir. Məmurə xəstliyim yaz, mən burdan gedim. Azan, bilirsən, mənim hər addımım 30 santimetrdir. Sizin də hər addımız 45 santimetrdir. Yəni, əyə hər saniyədə bir qədəm götürsək, bir saatda elər 3600 qədəm. Pəs bu hesabla siz bir saatda 1620 metr və mən də 1080 metr yol gedə bilərik. İndi vəli, mən gərək, axı, 540 metr sizdən dal olam. Bəs onda niyə indi bibimizin kənarında gedirik? Azan, elə mənə də çırıxdıran budur da. Niyə biz indi gəh bir-birimizin yanımızda olaq? Çün sən məndən ol cəbansan, yeyin qədəm atsan. Baxın, bir mənim hesabıma görə, indi mən 900 qədəm sizdən çox götürmüşəm. Pəs etmən sizdən də çox yorulmuşam. Və vaxtıdır minəm çərximə. Yorulmayasan, elə 4 saatli sabahlısan, bu nəticəyə çatmışsan. Axı, acan, müşkilimiz burda ki, bu çərxə fəqət mən minə bilirəm. İndi nə inəməli yox? Hesabda, indi cəh bir nəfər minə çərxə, biri də dağılsın, qaça-qaça gəl.
Ay döktür. Ay döktür. Bir dakika. Ay döktür. Bula boşla. Saatin cəryan denə. Ay döktür. Cəryan tərif eləyə. Mənim mürəxəzimi yaz. Mən buradan çəkim. Tələsmə yazarım. Bulan cəryanları. Ha. Mən üç daha zamanda yaşıram. Üç daha zamanda? Allah köməkin olsun. Mən sən hansı zamandayım? Sol əldə kimincisə? Sol əldə kimincisə? Ha, budur. Ay, döktür, bulan üçü də elə 12-dir. Diqqət eləmirsən. Biri nahar 12-dir, biri gecə 12-dir. Ha, yaxşı, bildim. Bu? 3 saniyələrdən dağlıdır. Ey, vay, mən başıma daş toprağı hiç bilmirdim. Ay, döktür, 5 daha, 6 saniyə, 3 daha ilə var. Mən üç daha müxtəlif zamanda və məkanda yaşaya bilirəm. Ay, döktür, mən səni üç daha məkanda, zamanda, yer və qurbanım. Mən həm o qəxəsliyim yaz, mən buradan çıxmayacağım. Səni tüklər və qurban. Tüklərim sənə miyəmənsə, ay, döktür. Elə bir ruh görmüşsən, biz bir durubdur. Ay, döktür, ruh görəsən. Ruh görmərəm, amma ruh görən nə görürəm? Ruh görən nə görəsən? Ruh görən nə görürəm? Günlərmə ruh görən nə görürsən? Ruh görən. Hər kəs bitər. Həbba. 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 Acan! Baba, kəs səsimi, zəhrimar Acan, dərd Acan. Acan, Acan. Yaxşı. Sağ ol, bala, indi bunu görək neyə məliyik. Baxın, bir Acan, əvvəl bir ayaz yer dolacaq. Yerdə? Yaxşı, ondan sonra bir ayazda qoyacaqsınız rikabın üstünə. Rikabın üstünə? Ondan sonra hərəkət eləyib yavaş-yavaş ayaq vuracaqsınız. Sağlar. Bu bir çiçək dəmir üstə, hə? Adam otura bilməz şahı. Birdən görəsən, yıxıldım yerə bir izad oldu ha mənə. Əslən qoxmayın, Acan. Qəvanini fizik deyir, ta vəxti hərəkətdəsiz, yıxılmasız. İttifaqən gərək dayanmaqdan qorxasız. Çün dayanmaq həman, yıxılmaq da həman. Mən ki başa düşmürəm sən nə deyirsən. Aç açıqla görüm nə deyirsən axı, məni lap ki cəddin. Aha, Acan, pəs deyirsiniz açıq danışım. Hə. Əlbəttə mən başarmıram sizə tay şirin türkü danışam, amma çəşm. Baxın, bir qədim üləmanın yazdıqlarına görə, ta zaman ki siz bir dana mehvərin döyrünə fırlanıb hərəkətdəsiz, yıxılmasız. Ay, Acan, hara gəlsin? Mən toziyatım qutulmamışdır. Acan, əsən necələn Allah? Səni! Əlaq bur! Əlaq bur, Acan! Əsən qoxma! Son vaxtı hərəkətdəsən, tək sən olmayacaq. Bu nə olur? Acan! Acan! Doğudan elə çıxdı, getdi ha! Acan, mən buradan qurtardım, bir iş görəyim. Şərməndiyəm ol. Yadındadır mənə şəkk elədiyin. O şəkk eləmək səni qoydu güdaza. Nə mənə fürsət vardı, əlindən getdi, uçdu lan. Kiminlə danışsın? Heç.
Desem gələt eləmişəm, həll edeyim. Mənə niyə gələt eləmişsən? Xeyr. Heç faydası yoxdur, özümü yorma ol. Acım bir iş yox, xeyr. Mən ol, saldım, çıxdım. Sənin əlində heç iş olmasa yaxcıdır. Çün olsa, sən gedəsən körürarsın. Acım, mən bu heyvanın əlindən qutar baba da, abi. Mən heyvanım. Ben heyvan dağıram. Ha, elə hansı. Baba, qarışqa, qarışqa. A, döktür. Mən deyirəm, bax, sən vur cəcimi dağılsın, qorxma. Ay, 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 döktür. Heyvan həmişə bəhş olmaz, yırtıcı olmaz. Sən əhli heyvana bənziysən. Sən nə mənə? Məsələn, siçan. A, can, görürsən, neyiniyim? Yaxşı bax, nə mənə? Serçə, serçə. Serçə? Ha, serçə. Baba, qarışqa, qarışqa. Qarışqa ayaqlamaz da. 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 Baba, qarışqa deyil ama, heç etmi? Bacma, susucuz mu? Ağacan, ağacan, görürsən ne edeyim? Ağacan, ha? Kimi çağırsan, kimindən danışsan? Hey, şöldüm. İki saat daha ardasız siz məni burada mıxanlar kimi asıbsız. Hadi yox. Bırdasız bax. Zəhdim var. Saatinde ne fizikli az ders verirsen bana. Çarşıl kenara görmüsen maşın cari. Ay polis, ben konferans vermirəm. Acam xətər dedi. Neye ne oldu bu acaba? Ben çarxımı minib. Ben elə tormoz eləmə, onu öyrətməmişdim, sürdü getdi. Ara getdi? Getdi danışqaha. Elbette qaralıydı, mən o aparam danışqaha. Neye sen danışqaha gedirsən? Yox, sen de daşım gedir. Ay polis, bu məsaili belli. Acam xətər dedi. Hər dəqiqə mümkündür təsadüf eləyə. Təsadüf? Acanız! Anı! Dəm burada. Acan, indi ki dostluğun gəlbçəni, mən necə bir minəldi. Kimdən danışsan? Heç kəsən. Nə dostlar, heç nəfər var burada? Dost deyil, ola mənim acam dostlar. Ola avarız hər şeyə dandılar. Kime baxsan sən? Tablo da. Hara baxsan? Kim var orada? Orada heç kəs. Güldan düşdü. Ay, dötür rəhm elə də. O, heç kəs yoxdur, bax, bir sən bir kəs görsən. Mən tabloğa baxdım. Ay, dötür, bəsdir daha, nə qədər mayın eləyəsən? Mənim nəvəşi dərmanımdan çıxmısan sən? Mən yox. Nəvəşi dərmanımdan çıxmısan sən? Mən qələt eləmişəm, qələt eləmişəm, ay, dötür. Nə məni yəlq olurdusun? Mən heç sor. O zəhəri qoy içəriyə. Bax, sən həm mişə şüşədən gələrdin içəri. Nədir olub bu seri duvardan təpildin, yarında qalıb oyanda varacaq olsam. Mənim bimaristanın Windows-larına həssasiyyətim var. Bimaristanın Windows-larına həssasiyyətim var. Kazad həssasiyyətim var. Bir belə duvarda təblo. Birindən çıxsa... Demoni! Demoni! Bəsdi, əlçəsəm! Ay, dötür, baxın, bura madur, bax. Bura. Sən nə vecin ol, adam çıxıb lan. Sən... Sən eğer düz deysən, dostlarımdan gəmə, əliniz atıb et. Xaşı.
Olan mən sənə deməmişəm, sən bizim işimizə baş uzatma. Sən çox ziləsən, öz gülüm bu sudan çıxat da. Adet, böyürüm Adet, bak, hadi bak. Sən dəli, onlar səndən də dəli. Nə mənə? Dəli? Mən indi sənə bir dəlilik görsədim. Bir dəli yani mənə. Ona bir dəlilik görsədim. Yox, Acan, sən Allah. Acan, sən Allah. Acan, sən Allah. Ola bulma bizi. Acan, haşeyi. Sən Allah. Acan, haşeyi. Sən Allah. Acan, haşeyi. Acan, haşeyi. Acan, haşeyi. Sən Ali, xəstənə başıq. از بخش اعصاب روان تماس میگیرم. خواهشا سری تشریف بیارید. مثل اینکه اتاق خانم دکتر خبرایی است. بله، امروز یه بیمار با وضعیت خیلی حاد داشتیم. بابا، گاش تزو. آجان ایتته. نه اولده؟ الفته، آجان ایتته. الفته، ایتمز. بیوتره به یه اوشاقتی ته. Baba, elmə biyoloji deyir ki, onun çömründən 73 milyon 584 dəqiqə geçib, uşaq da, əlbəttə hələ o 80 idi də ki, donmuşdu hesab eləməsən, onlar 31 milyon 489 dəqiqə. Baba, baba. Ha. Bax, baba, sən dedin mən hesablayayım göm, acan uşaqdır ya yox. Mən də hesabladım, dedim, yox da. Yaş, bəs. Uşaq olmasa, itməz, niyə rən qalmaz? Baba, axı, bək qərarlı idi mən acandan içimiz gedək, təhminən yana, danışqaha. Heç fərq eləməz, acan indi gedib özü danışqaha. Sən nə düşək ki, bu görəcək mədrəsiyə? Də kiftər mədrəsə qutuldu, atı balamsan. Xob, əyə qərəliydi, özücədə bəniyə mənə yolladız, dəstən də mənə qoyduz. Oğlum, qorxma, sən dəstən qalmasan. Sən nələrə getməyəsən, ha, sən yol-yollaşlarını 40 il qabaqsan. Bir də ağzən mənə gir vermiş, tutacaq danışqaha. Bak, görsən, mənim işləm tükürüb qalıb, eləyənməzdim ki, ondan gedəm haqq. Tubalamsan, sən də git mədrəsiyə, gir özü də ədəbiyyat oxu. Örgəşi, böyüğün sözünün üstündə söz danışmaz da. Tubalamsan, buyur görüm. Buyur, yalla. Buyur. Əlbəttə, bax, axır sözümü deyim, Cema. Acan mənim çərximi aldı, xob, getdi. Özü də tormoz eləmə baş almış. Neynədin? Bax, mən neynim, valla zoran aldı çərxi, mən vermirdim. Allah, Acan, sənə tapsınmış. Amasın! Amasın başı odur lan, bir dəqiqə gecəcəm bura. Ax! Amasın, giləbə qurban olun, 5 dəqiqə düşəndir. Yazıq oldum, 5 dəqiqə düşəndir mən. Ulan, gecəcəm. Mən sizə dedim də yarım saat işim var. İndi bir saatdan buramı rətəb eləyərim. Bir nəfər də yollayaram, cəsin can burada olsun. Hələ bu çəhəş. O birsinci tanırdız, o niyə rahat bimarsan da dolanır. Bilmirəm niyə buradaymış. Şayət gəlibdə burada cizlənə. Tazə neçə nəfərində saati ilə eynən uğrayıb gətirib bura. Mən acan uşaq deyit, hə? Çax sürməyi öyrədib, tormuz vurmağı öyrətməyib. Biri çərxə çıxıb gedib. Dədənə bizimki bizə dəydi də. Bəniyə, bə durubsan, bə getdi alasızdan axtar tap da, biləsin? Ola, şəhri ələhvələ eləmişəm. Dünyanı vurmuşam bir-birə, haradan tapın? Güzəşdirə, mən acam gəb eləmiş bura. Bax, bir qədimi bölkü var, bir uzun paltonu, sivini. Görməmsən onu. Şərməndə, o şəhri sattadan görməmişəm. Alo, salam, dadaş. Salam, haradasan? Danışqaq deyəm. Hər yerdə sən özü bir tez yedir. Ərzat da, bir-birinə. Baba, mən indicələnmərəm cahı. Zəhvırıblar ki, acan itib geyirəm onu da alışsa. Elə mən də acana görə zəhvırmışam da, sənə. Vah, vah, vah. Az qalır diri-diri heyvan ət ağa bəlkə, uta. Gör, mənlə nə inəyəcək.
Senden niye? Sen ki hanım kimin oturmuşsan burada ayağını salmışsın. Yok ayağını salmamışsan. Rahat oturmuşsan etabet yollamışsan şehrin ağzına da. Ağza, ben bu şehirden termin ahirinde nümr alacağım. Etabet yok ki. Bilirim. Bu term kaldı. Bilirim. Ustad ustad deydiniz bu değil. Tebriz deme canan, nelere can ile candır. Düzluk da mehabbet de şerafet de nişandır. Geç bir de gayet Tebriz'e baksan tanımazsan. Çatmaz başa bir ömrü de söz Tebriz'e yazsan. Fahr ederuk sende doğulduk koca Tebriz. Dünyada olupsan hemşe baş uca Tebriz. Tebriz koca Tebriz, ne güzelsen koca Tebriz. Sende doğulan insan olur baş uca Tebriz. Tebriz koca Tebriz, ne güzelsen koca Tebriz. Sende doğulan insan olur baş uca Tebriz. Tebriz koca Tebriz, Tebriz koca Tebriz, Tebriz koca Tebriz, Tebriz koca Tebriz. Çalışan şerefli oğlanları kahramanlar toprağıdır yaraldan eslanları. Biz fahrederuk sende doğulduk koca Tebriz. Dünyada olupsan hemşe baş uca Tebriz. Tebriz koca Tebriz, güzelsen koca Tebriz. Sende doğulan insan olur baş uca Tebriz. Tebriz koca Tebriz, ne güzelsen koca Tebriz. Sende doğulan insan olur baş uca Tebriz. Tebriz koca Tebriz, Tebriz koca Tebriz, Tebriz koca Tebriz, Tebriz koca Tebriz, ne güzelse koca Tebriz.